İkinci Dünya Müharibəsində faşizm üzərində qələbənin 74-cü il dönümü münasibəti ilə mayın 9-unda Bakıda təntənəli mərasim keçirilib. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva mərasimdə iştirak ediblər. Prezident Ali Baş Komandan İlham Əliyev iki dəfə Sovet İttifaqı qəhrəmanı tank qoşunları general-mayoru Həzi Aslanovun abidəsi önünə əkilir qoyub, İkinci Dünya Müharibəsində misilsiz qəhrəmanlıqlar göstərən cəsur sərkərdənin xatirəsini ehtiramla yad. Daha sonra xatirə şəkli çəkdirilib.